Salam. Bu gün xordallar tipini sual-cavab edəcəyik. E, deməli, bu e, səs yazsında hamısını əhatə e, eləyə bilməsək, iki e, yəqin ki, eləyə bilməyəcəyik. Növbəti dəfə yenə e, verilməyən suallardan yenə sual-cavab edib yerləşdirərəm. Deməli, xordallar tipinin e, xordallar tipinin neçə yarım tipi var? 3. Kələssizlər, sülfəsli xordallar və kəllələr. Kəllələrin başqa adı nədir? Nə deyirlər ona? Onurğalılarda deyirlər. Aha. Kəlləsizlərin neçə sinifi var? Onun yalnız bir sinifi var. Arda nədir? Başıxordallar sinfidir. Başıxordallar sinfi nümayəndəsi nədir? Neçtərçədir, bəli. E, Neçtərçə niyə belə adlandırılıb? Onun bədən quruluşu Yəni cərrah bıçağına, cərra lancetinə oxşadığına görə belə adlandırılıb. Toyxanı balığının ürəyinin qulaqçığına bilavastans da məblləşir. Venada məblləşir. Hansı balıqların qasmə qapağı yoxdur? Qığırdaqlı balıqların rezonator erkək qurbağaları xasdır yoxsa dişi qurbağaları? İkki qurbağalara xasdır. E, lap qədim sürünəllərdən hansı xarici görünüşünə görə balıqlara oxşuyurdu, yəni suda yaşamayla əlaqədar olaraq. Onlar da delfin kimi, balıq kimi form alınmışdılar. İxtiyaz avırlar. Qurbağada neçə üzmə pərdəsi var? Cəmi 8 üzmə pərdəsi var. Bəs yaxşı, ixtiyazavur dedi ki, bunlar suda yaşayıblar. Bəs tənəffüs orqanı nə olmuşdu bunların? Ağciyərlər. Yəni sürünənlər bilir ki, ağciyər tənəffüsüdür. Nişterçənin qan damar sistemi e, hansı tipin qan damar sisteminə çox oxşuyurdu? Həlgəvi qurtlar tipinin. Nişterçədə nələr yoxdur? Ürək yoxdur göz yoxdur, mədə yoxdur, kəllə yoxdur. Gedim sudu qurda yaşayanların əcdadı balıqların hansı dəstəsinə aid olub? Pəncərə üz keçilərə e, skatta minimum neçə qəsmə yarğı olur? 5 cüt. Bəs maksimum desək, tutaq gəlsə akullara maksimum neçə qəsmə yarğı olur? onda 14 götürəcəyik. Çünki kitabımızda 5-7 cüt qəsmə yarığı verib. E, sümüklü balıqların bədəni neçə hissədən ibarətdir? Yəni baş, gövdə və quyruqdan ibarətdir. Bunlar arasında kəskin sərhət olmur. Hansı balıqların e, qapağı olmur, qəsmə qapağı? Qırdaqlı balıqların. Qırdaqlı balıqlarda başqa nə yoxdur? Onlarda üzmə qovuğu da olmur. Qızdaqlı balıqlar kürü tökür, yoxsa diri balıq doğur. Onlar kürü tökürlər. Və sümüklü balıqlarda çəmək qarsına qapaq olur. Onlarda da 2 qəssəmə qapağı olur. Farel nədir? Desəm ki, farelin tipini deyin, sinfini deyin. Xordallar tipi, balıqlar, sinf əslında, yəni balıqlar e, sinikdən də böyük kateqoriyadadır, amma indi kitablarımız belə verir. Yəni balıqlar sinifi üstlüyü gedir. Sonra o balıqlarda pulcuk necə təşkil olunubdur? Sümükdən təşkil olunub, bəli olar. Sümük mənşəlidir. Desəm ki, səncə buyurduqdan ilk əvvəl daxili qəssəmələrlə tənəffüs edir, sonra xariciyə keçir. Doğrularmı belə bir cümlə? Xeyr, səhvdir. Onlarda xarici qəssəmələrdir. Bəs desəm ki, cəvən qurbağa da ağçıylarla tənəffüs edir. Yəni orada cəvən qurbağa da desəm, təbii ki, cümlə düzdür, çünki onlar həm də daxili tənəffüs edir. Xanupanın ifrazat sistemi hansı ıı, artıcılıqla gəlir? Hansı orqanlardan ibarətdir? Bir cütlünün çəkili qırmızımtılqonlu rəngli böyrək, iki sidiy axarı və sidik kisəsindən ibarətdir. Yəni onlarda sidik kanalı olmur. Sünnənlərdə hansı qrup əzələləri quruqsu suda burada yaşayanlarda olmaya bilər? Yəni yoxdur avul qanası azələ çünki onlarda nədir? döş qəfəsi ələkə yaranmır. zəhərli ilanlar zəhərsiz ilanlardan nəyə görə fərqlənir? cəhr fəzlərlərinin olması, zəhər dişlərinin olmasına görə. zəhərsizlər yəni boğub öldürürlər. hansı əlamətlər çömçəkuyruğu çünçək ürqdədir. Yəni balıq balıqda da var. Yəni çünçək ürqdə olub balığı təkrar edir. Qəssəmələrin olması, riyafət torqunun olması, iki kameralı ürəyin olması, quru göz keçənin olması. Desəm ki, tutaq ki, 2 nərə balığı verilib, 2 göl qurbağası verilib, 2 də timsah verilib. Burda neçə döş sümüyü gövdə skeletinə aiddir. Təbii ki, qülqurbasını götürəcəyik. Yox, üzr istəyirəm. Gövdə skeletlə dediksə, e, timsahı götürəcəyik. E, çünki onlarda artıq döş qəfəsi yaranıb. Amma e, yuxarı ətraf quşağı desəydik, qurbağanı götürəcəydik. Çünki qurbağada döş sümüyü yuxarı ətraf quşağına aid edilir. Kim e, səhən ürəyində mədəciklər arasında ara kəsmə yarımçıqdır yoxsa tamdır? Təbii ki, tamdır. Onlarda yəni e, ürəkdə qan qarışmır. Xanı balığı ilə göl qurbağasının qan dövranı üçün ümumi olmayan bir cəhət olaraq mən qanın ürəkdən arteriyada damarla çıxması götürə bilərəmmi? Xeyr, götürə bilmərəm. Bəs yaxşı e, qanın tənəffüs orqanlarından arteriyada marına keçməsi bəli bu, yəni ümumi cəhət deyil. Qurtuq qurbağasında nələr fərd inkişaf zamanı artır, sonra da dəyişmir. Qan dövranı, çünki çünki quruqda bilqan dövranıdır, balıqdakı kimi Soldun qurbağa da qurbağalan zaman iki qan dövramı böyük və kiçik olur. Həmçinin bununla əlaqədə ürəkdə mədəcikləri, üz istirəm qulaqçıqlar sayı da dəyişir. Yəni bir qulaqçıqdan artıq iki qulaqçığa keçir. Şam ayının dəstəsi hansı dəstədir? Çəki kimlər dəstəsidir? Timsa dişəm pulzuqlar dəstəsinə aidə, düzdür? Qeyr səftdir. Xanı balığının ürəyindən qılavuzda çıxan damar hansıdır? Qarın ortasıdır. Ya xəttdə orqan olmayan balıqlar, məsələn, siyanəy. Hansı canlınun qəssə məyarqlarının sayı 100-dən çoxdur? Təbii ki, neştərçənin Hansı kül qurbasının barmaqlarının uc hissəsində sormaca olur? Ağac qurbağasının barmaqların ucunda çaynaqlar yerləşir desəm, dənizsiz qabasını götürmək olar mı? Xeyir olmaz. Tükülərdə pərdə. Bəs yaxşı kül qurbağası? Xeyr olmaz, onlarda çaynaq yoxdur. Zoraxlı kağitənkələni götürə bilərəmmi? Təbiətsə qurt kartenkələni götürmək olardı. Əgər qılobağanın düş qəfəsi olsaydı, onda onun çiyin quşlarında cəm neçə sünməy olardı. Altı sümük, çünki artıq dörd sümüyü gövdəyə aid etmiş olardıq. Qılobağın eşitmə orqanı hansı şöbələrdən ibarətdir? Yalnız daxili və orta qulaqdan ibarətdir. Xanı balığında göz qapaqları varmı? Xeyr, yoxdur. Əgər balıq üzmə qovluğunun həcmi böyüdürsə, deməli o bu zaman nə edir? Suyun üst qatlarına çıxır yoxsa suyun dər인liyinə enir? Suyun üst qatlarına üzür. Bu zamanda çəkisi azalır. Mən akula, qurbağa və kərtənkələ üçün ümumi aləmat olaraq üçüncü döv qapağı götürə bilərəmmi? Xeyr, götürə bilmərəm. Bəs vəzlərlə zəngin dəri xeyr götürə bilmərəm. Sülənlərdə də dəri tam bəssizdir. Bəs quyruq xeyr götürə bilmərəm. Qurbağanın ön ətraf qurşağını üçün sümükdən təşkil olunub dörd növ Hansı sürünənlərin dişləri olur? Spaganan. Hansı balqlarda xorda bütün ömrü boyu saxlanılır? Nərəkimlərdə. Neç törçədə qəssəm harda yerləşir? Udlağın yanlarında. Bəs qoxucuqəliyi harda yerləşir? Sinir borusunun ön ucunda. Aqız qufun ətrafında nə olur məşlərçədə? Lamsa çıxır, su olur. Xanı balığının qəsmə qapağına ən yaxın olan üzgə çıxansıdır. Döş üzgəci. Məşlərçəni fraza sisteminin quruluşu ansıf ani fraza sisteminə oxşuyur. Solcanın bölgənin nərə uzunburun qaya balığı hansı dəstədir? Nərə kimlərdir? Qurbagada işkarını tutması üçün əsas rolu hansı üz boynuyur? Uzun yapışqanlı dili. Desəm gürzə, anadonta və triton üçün ümumi cəhət. Qəssəmə gətirə bilərikmi? Xeyr. Bəs sabit bədən temperaturu? Əlbəttə ki, xeyr. Bəs üç kameralı ürək? Əlbəttə götürmək olar. Nişterçelikdə tətbiq edən alim, tədqiq edən alim onu hansı tipə aid edilib? Səfəhə maliskalara aid etmişdir. Bütün balıqları aid etsəm ki, başı bədənə başı bədənə hərəkətsiz birləşir, düzgün olar mı? Bəli, düzgün olar. Bəs qarın ağortası ilə Artıdalıcam axır desəm səhvdir. Xarici və orta qulağı olmur desəm bu cümlə doğrudur. Balıqlarda mayalanma daxilə gedir yoxsa xariciyə gedir? Xariciyə gedir, yəni suda gedir. Bütün balıqların üzmə qoruğu olur desəm, təbii ki, cümlə səhv olar. Əgər Desemtil qurbahasanın müəyyən göl qurbaqalarında cəmi 42 gövdə fəqərası var. Burda quruq sümüyün sayı ilə neçə tapa bilərik? Gövdə fəqərası 7 dənədir. Deməli birində 7diksə 42 dənə fəqərə 6 dənə qurbağa tələcək. Hər qurbağanın da bir qoyuq sümüyü olduğuna görə 6 dənə qoyuq sümüyü olacaq. Bəs Xalı balığının üzgəçlərinin sayı onun qasıma qabaqlarının sayından içdə və çoxdur. 4 dəfə çoxdur. Çünki onun üzgəçlərinin sayı 8 dənədir. Digər balıqlarda isə 7dir. Onlarda hamsüzgəç cütdür, amma yəni cüt üzgəçə aid edilmir. Belüzgəç. Nəyə görə? Çünki quruluşlar tam fərqlidir. Qurbəğanın hansı damarlar ilə arterial qan axır? ürəkdən başa gedən damarlar, bir də ağciyərlərdən ürəy ürəyə gələn damarlarla artıq təmizlənib gəlir. Üsünəllərdən məsəl ki, hansı nümayəndələrdən aslar tanıyırıq? Terodontları, ixtiyazavrları, pitirazavrları, dinazavrları. Pitirazavr sözünün mənası nədir? Dəhşətli qələzdir. Pitirazavr hansının mənnəsidir? sobilə nümayəndələrinə deyildirdi. Bədənində həzm olunmayan qida qalıkları ilə ifrazat məhsulu qarışır desəm, məsələn zolaqlı kərtənkələ doğru olarmı? Bəli, doğrudur. Olar. Əsxan balığı necə? Təbii ki olmaz. Neç dərcəni götürə bilərikmi? Əlbəttə götürə bilmərik. Yəni bura kulaq kas olanları götürmək olar, məsələn. Həmçinin Yəni köl qurbağasını da götürə bilərik. Xan balığı ilə köl qurbağasının hər ikisinin də daxili skriptimi? Bəli, hər ikisinin də daxili skripti. Bəs e, buların hansında da daxili mayalanma varmı? Xeyr. Qurbağada da, balıqda da xarici mayalanmadım. Balıqlarda onurğu neçə fəqərlədən ibarətdir? 38, 42. Baqlıqlarda quyruq fəqrəsindən neçə qövs olur? 2 qövs olur. Bəs gövdədə də bir qövs olur. Yaxad turqanın funksiyası nədir? O, su cərəyanının istiqamətini və gücünü hiss edir. Baqlıqlarda ürəkdə hansı qan dır? Venoz qandır. Yəni bir növ qandır eləmi? bəli bir növ qandır. Xəzər dənizində yaşayan senek kimlərin ən irsansıdır? Qarabül senəyidir. Qarabül Hansı dəstənin udlaq dişləri olur çəkə kimilərin? Hansı dəstənin bir yəni nümayəndəsi var? Vatmeriya balığıdır pəncərə üz keçilərin. Bu qızıl xallı balıq, yəni forel, şirin sularda yaxşıdır yoxsa okeanlarda, duzlu sularda? O, şirin sular axısıdır. Qurbəğanın onun üstündə cəmi 7 fəqər var. Cəmi 9, bir boyun, 7 gövdə, 1 omota qələsi. Bunun hansı ətrafı qurbəğanın daha yaxşı inkişaf edir? Arxa ətrafları. Ön ətrafda neçə barmaq var? 4. Ön pəncədə 4dür. Arxada 5. Yəni cəmi 19. 3-cü qrupu da 2 dəfə ön ətraf çıxır, yoxsa arxa ətraflar? 2 dəfə arxa ətraflara inkişaf edir. Qrate ilə hansı dəstədir? Qruplar dəstəsidir. İlk, ən qədim quyruqlu lardı yoxsa quyrupsuzlardı? Ən qədimi quyruqlulardır. Quyrupsuzlara hansı nümayəndələr aiddir? Bunlar ən geniş şey yayılmış nümayəndədir. Qurbağalar, yəni quru qurbağası, ağac qurbağası, göl qurbağası. Bunların bu dəstələrdən hansını da deyir ki, onların nümayəndələrindən qaranlıq mağarada yaşayılan yaşayanları var, gözləri də olmur. Qəlsəmələr də bütün ömrü boyu qalır. Quyruqlular dəstəsidir, bəli. Söhbət nədən getdi? Proteylərdən getdi. Azərbaycanda hansı quyruqlular var? Adi Triton, Karalent Triton. Və sıyaxsızlar. Ayaqsızlardan da, elə qəbayaqsız və Selion ayaq Seylun ayaqsısı bu dəstəyə aid edilir. Bunlar 60 santimetr dərinlikdə yaşayır torpaqda. Düzdürümü? Dəqiq düzdür. Azərbaycan Qırmızı Kitabına hansı qurbağalar nümayəndə? Hansı qurbağanın növləri daxil edilib? Quru qurbağası, samsaqili qurbağa, Qafqaz xaçıljacısı, adi və Karelin triton Sürünəllərdə maylanma xaricidirmi? Xeyr, daxilidir. Deyir ki, bu sinifdə beyində ilk dəfə beyin qabığı ruşeymalında mölegəlmişdi. Yəni bu boz maddədən danışır. Hansı sinifdir? Sürünəllər sinifi deyil. İlk dəfə Qabaq qara sazellər inkişaf etmiş sinif desə, təbii ki, sürünənlər sinfidir. Sürünənlərin qədim siniflərindən hansı güman olunur ki, məməllərə başlanğıc verib? Tirdontlar. Hansı amətlərlə görə oxunurdu? Köpək, kəsici azı dişlərinin olması, ətrafının gövdənin alt hissəsində yerləşməsi, bəsələm Azərbaycan qırmızı kitabına hansı sürənlər daxil edilib? Qızılı məbua, keçərtiy güzdəsi, eskuplana, tısqa balardan isə aralıq dəniz tısqası Azərbaycanın qırmızı kitabına daxil edilib. Xüsusilə də ki, onların göz qapaqları olmur. Yəni şəffafdır dişib ilanların Bütün kərtənkələrin ətrafları olur desəm, xeyr, səfdir. Kör amalda məsələn ətraflar olmur. Bəzən onu ilan bilirlər, amma səfdir. Hansılarda 4 qəfəsi olmur. İlanlarda olmur. Yatağanlar zəhərlidir, zəhərsizdir. Zəhərsizdir. Su ilanlar zəhərlidirmi? Xeyr, zəhərsizdir. Zəhərlər hansılara aid idi? Kobra, güsdə, qalxan, sifət. Zıt bağlardan quruda yaşayanlarla dəniz bağlarının fərqi nədir? Quru zıt bağlarının cənəkləri hündür olur. Suda yaşayanlarda isə yastı olur. Bir də bəzən zıt bağların ətrafları fərlərə çevrilmişdir. Sülünlərin neçə dəstəsi var? 4 pulçuq pula, sıpaqlar, timsahlar, dimdik başlar. Timsahda neçə barmaq var? O kitabınızda fəaliyyət bölməsində verilmiş timsahın diqqətlə baxsanız, öndə 4, 4, 8, arxada isə 5. 5 5 10, yəni 18-dir. Hansı dəstəsinin bir nümayəndəsi var? Bunların, yəni dimdik başlıqlar dəstəsidir. Dimdik başlıqlar dəstəsi indi yuxarı səhfdə 7-ci üşaqları qulağasırsa, onlar bilməyəcək. Yəni yuxarı səhddə keçəcəyik. Bunlar stabilləşdirici seçim mətəsinə məlub qalıb. Bu hətriya yer kürəsində hər də rast gəlinir. Yeni Zelandiyada rast gəlmir. Qulaqcaya hansı sistemlə açılır? İfrazaq, cinsiyyət, bir də həzm sistemlərinin axarları açılır. Qurbaqanın ürəyi içə. Kamera aldı. 3 kamera aldı. Dəfə i̇ki dəfə qan dövrəni hansı səviyyədə yalandı? Suda qurtda yaşayan var da. Nə ilə əlaqətdir? Ağciyərə yaranması ilə əlaqətdir. Nə üçün suda qurtda yaşayanların beyni Digər orqan və toxumalardan fərqli olaraq oksigenlə daha çox təmin olunur, çünki beyinə arterial qan gedir. Üreydə venoz və arterial qan qarışmayan canlı hansıdır? Bir dəfə olaraq yaranıb belə bir əlamət bu timsahtə sürünəllərə aiddir. Dol qurbağası ilə zoaqlı kərtənkələylə müqayisə etsək, niyə düş sümüyin düş sümüyin onlarda az sümükləşmə səmələ gətirir. Yəni səbəb nədir? Qabırğaların tam inkişaf etməməsidir səbəb. Yaxşı göl qurbağası ilə müqayisədə suaxlı kärtənkələ kärtənkələ daha sonra onlar daha yaxşı inkişaf edib. Ağciyərlər, bəli, böyük ağciyərlər, beyincik, yəni aktiv hərəkətlə müvafiqdir. Timsağın ürəyinin mədəciklərində sağdansı qandır, soldansı qandır. Sağda, qandı, solda qandı? sağda venoz, solda arterial qandır. Göl qurbağasında bəs böyük qan dövranında dövr edən qan hansıdır? Üçün arterial, qarşıq venoz. Amma desəm timsaq ürək boşluğunda yalnız iki qandır, iki növ qandır. Bəli, arterial və venoz qandır. Rezonator nədir? Erkək qurbağalarda Yenə yəni, sứci gücləndirən, qurultdunu gücləndirən orqandır. Bütün sinirlər də ağciyər tənəffüsü edərmi, yoxsa qəssəmə qalıb mı? Xeyr, hamısında ağciyər tənəffüsüdür. İlanla kərtənkələri fərqləndirən əsas əlamət desəm, ətraflarının olmaması doğrudurmu? Xeyr, olmaz, çünki deyirik ki, körəmalın da ətrafı yoxdur. Bəs göz qapaqlarının qoşulması? Bəli, bunu götürməyə olar. Soğuqlu çirtənkələrin ətraflarında cəmi neçə barmaq olur? 10 barmaq olur. Tiranoza var nədir? Nəsli kəsilmiş yırtıcıdır. Yəni qurda yaşanmış və uça bilməyən yırtıcının nəsli kəsilmiş cürləndir. Timsa niyə öz yumurtaları üzərində kürd yatmur? Çünki o, soyuqanlı heyvandır yumurtdan çıxan küçücük quyruq birbaşa nə ilə tənəffüs edir? Bir də xarici qəlsəmələrlə. Küçücük quyruqda ürəyin çəkənə aldı. İki kameralıdır. Yaxt torqanla malikollarım. Bəli, yaxt torqanları olur. Ə sürlənlər suda çoğala bilirmi? Xeyr, onlar Koriya yumurta qoyurlar. Hansı sürləndə regenerasiya qabiliyyəti var. Kərtən-kələdən, yəni onun quyruğunu tutarkən, o quyruğunu qoyur, qırır, yəni düşməndən qaçır. Sonra regenerasiya hesabına həmin hissə bərpa olur. Neçtərcə işığı necə hiss edir? Əgər gözləri yoxdusa, dər səthində yerləşən və işıq əhssas hüceyrələri var ki, onlarla hiss edir. Diki buxor dallarının e, ifraz sistemi həqavqurtlarda olduğu kimi nefridilərdi. Söhbət nədən gedir? Nəçətərəfən gedir? Mənalı bu qədər. Növbəti səsdə e, quşlarına yeməklər sualça bir edərəm. Yenə burda qalanlardan da sual verərəm. Uğurlar. Salam. Bu gün xordallar tipini sual-cavab edəcəyik. E, deməli, bu e, səs yazısında hamısını ağatı eləyə bilməsək, iki e, yəqin ki, eləyə bilməyəcək. Növbəti dəfə yenə e, verilməyən suallardan yenə sual-cavab edib yerləşdirərəm. Deməli, xordallar tipinin e, xordallar tipinin neçə yarım tipi var? 3. Kələssizlər, sülfəsli xordallar və kəllələr. Kəllələrin başqa adı nədir? Nə deyirlər ona? Onurluallarda deyirlər. Aha. Kəlləsizlərin neçəsinki var?